abunə ol. Ermənistanda bu ilin ilk 10 ayı üçün aparılan hesablamalara görə ölkədə miqrasiya edənlərin sayının artdığı məlum olub. Belə ki, Ermənistan hökumətinin rəsmi Facebook səhifəsində ölkənin miqrasiya xidmətinə istinadən bu barədə statistik məlumatlar paylaşılıb. Statistikaya görə ölkədən əhalinin köçü davam edir, lakin bu il azalma müşahidə olunub. Yəni 2018-ci ildə sentyabr ayına kimi ölkəni 15695 nəfər tərk etmişdisə, bu ilin ilk 10 ayı ərzində bu rəqəm 9857 nəfər olub. Ermənistanın baş naziri Nikol Paşinyan 2050-ci ilə qədər ölkə əhalisinin sayının 5 milyon nəfər olmasını strateji plan kimi açıqlayıb. Hazırda ölkə əhalisi 2,9 milyondur. İqtisadçılar isə hökumətin və Paşinyanın dediklərinə şübhə ilə yanaşırlar. Onlar bildiriblər ki, Ermənistandan işçi axını azalmır, əksinə dayanmadan artır. Erməni iqtisadçısı Tadevos Avatisyan bildirib ki, təkcə son 3 ay ərzində əmək bazarında 51500 nəfər işsiz qalıb. Bu tendensiya əsasən mühacirətin nəticəsidir. Yalnız son bir neçə ay ərzində rəsmi qeydiyyata alınmış işsizlərin 20% başqa ölkələrdə iş taparaq Ermənistanı tərk edib. İşsizlər daha yaxşı bir həyat axtarışı üçün ölkəni tərk edirlər. Milli Statistika Xidmətinin məlumatına görə Ermənistan əhalisi azalmaqda davam edir. Əhalinin sayı cari ilin oktyabr ayının 1-i ötən ilin 9 ayı ilə müqayisədə 11700 nəfər azalaraq 2,957,500 nəfər olub. 2017-ci ilin eyni dövrü ilə müqayisədə isə ölkə əhalisi 22100 nəfər azalıb.